Hoş gördük izleyiciler. Yine de 24 dakikalık programımızda ülkemizin dünyanın gündemini değerlendirmekteyiz. Herhalde dünyanın gündemi deyirken ilk önce ağla gelen beşeriyeti bugün en büyük tehlike kimi öz avuşuna almış koronavirustan danışabilirik. Aslında koronavirus obrazlı şekilde desek, beşeriyetin dünyanın gelişini böyle değişmektedir. O cümleden bizim ülkemiz. Azerbaycan'da koronavirus tehlikesi artık son günler daha böyle ciddi hiss olmağa başlayıb. Məktəblər tətil olundu, ali təhsil ocaqları, kitabxanalar, müxtəlif ictimai məkanlarda görüşlərin məhdudlaşdırılması ilə üzləşirik. Amma ən maraqlı nüanslardan biri də bizim məktəblərdə təhsil alan şagirdlərin, eyni zamanda tələbələrin məhz distant təhsillə, səhv etmirəmsə, hər həftə Mədəniyyət kanalından 5 gün saat 10-dan 16-ya qədər distant, yəni məsafəli təhsillə deməli onların proqramları təqdim olunur. Bu nə dərəcədə effektivdir, nə dərəcədə həmin proqramları ödəyə bilər? Bütün bu məsələlərə aydınlık gətirməkdən ötürü Azərbaycan Dillər Universitetinin dosenti, filologiya üzrə fəlsəfə doktoru Fisali xanım Ağabəylini bugünkü verilişimizə dəvət etmiş. Çox sağ olun, minnətdarım dəvətiniz üçün. Xoş gördük Fisali xanım. Biz təşəkkür edirik gəldiyinizə görə. Fisali xanım, bəlkə İlk öncə distant təhsil nə deməkdir? Bəlkə də bizim izləyicilərimiz üçün, bəziləri üçün maraqlı ola bilər və ilk ola bilər. Bunu bir təqdim edək. Ondan sonra vəziyyətdən çıxış yolu kimi distant təhsilin seçilməsi bu durumda nə dərəcədə effektivdir? Əslində, sualın cavabını bəlkə də bilirik. Başqa seçim də yoxdur. Amma hər halda maraqlı olardı bizim izləyicilər üçün. Çox sağ olun. Əslində, siz qeyd etdiniz, distant təhsil məsafədən idarə olunan təhsildir. Və distant təhsil bir növ bizim faktiki olaraq bildiyimiz, qəbul etdiyimiz əyani təhsilin virtual məkanda həyata keçirilməsidir. Yəni, tələbə və müəllim bir-birilə canlı ünsiyyətdədir. Eyni ilə dərs prosesi, auditoriyada necə təşkil olunur, kifayət qədər vəsaitlə təmin olunurlar və suallar, müzakirələr, diskussiyalar aparılır, təhsil tam olaraq təmin olunur distant formada. Aydındır. Bizim üçün, bizim ölkəmizdə distant təhsilin həyata keçirilməsi üçün mən sizə bir konkret misal gətirim. Qiyabi təhsillər var idi vaxtilə Azərbaycanda. Sonra qiyabi təhsillər olundu bir neçə il bundan öncə. Amma bizim Azərbaycanda distant təhsil haqqında mənim elə bir məlumatım yoxdur. Bəlkə bəzi universitetlərdə tətbiq olunur, səhv etmirəmsə, İqtisadiyyat Universiteti, İqtisad Universitetində tətbiq olunur. Amma Türkiyə universitetlərində və onların buradakı şöbələrində bununla bağlı kifayət qədər məlumat əldə etmiş ki, distant təhsil, məsələn, Anadolu Universitetində səhv edəmirəmsə, Əskişəhərdə, Bakıda onların şöbəsi var. Bununla bağlı məlumatımız var. Azərbaycanda necə? Bunun maddi texniki bazası varmı? Bununla bağlı bir təcrübələr varmı? Ümumiyyətlə, bu məsələ uzun müddət müzakirə olunub. Təhsil ekspertləri tərəfindən dəfələrlə işlənilib bu proqramlar, təklif olunub. Və öncəliklə bəhanə olunurdu ki, yoxdur bu təhsil qanununda. Azərbaycan Respublikasının təhsil qanununda öz əksini tapmır, buna görə kənar qaçırdılar. Və daha sonra 2010-cu ildə Nazirlər Kabinetinin sərəncamı ilə artıq təhsil qaydalarına əlavə olundu təhsilin 4 forması, əyani, qiyabi, eksternat və distant təhsil olaraq. 2010-cu ildən bu daxil olub. Və daha sonra müzakirələr gedirdi, sizin də qeyd etdiyiniz kimi, 2013-cü ildən bəri müzakirələr gedirdi ki, qiyabi təhsil ləğv olunacaq və bu özünü distant təhsillə əvəz edəcək. 2015-ci ildə qiyabi təhsil ləğv olundu və bugün artıq martın, yəni bu ayın 7-si yenidən qiyabi təhsil bərpa oldu. Və eksternat təhsil ləğv olundu. Amma distant təhsillə də bağlı gördüyümüz kimi ortada bir nəticə yoxdur. Yəni, kifayət qədər işlər aparılsaydı, maliyyə vəsaiti ayrılsaydı, təşkil olunsaydı, icra strukturları müəyyənləşdirilsəydi distant təhsillə bağlı, bugün ölkədə yaranmış bu cür fövqəladə halda tələbə, müəllim kontingenti tədrisdən uzaq qalmazdı. Və bu koronavirus düzdür, bütün ölkənin bütün sahələrinə öz zərərini vurur, amma ən böyük zərər də təhsil sektorunda öz əksini tapır. Tədris prosesi zəncirvari bir prosesdir. Orada hər hansı bir zəncirin halqası qırıldısa, onu artıq davam etmək həmin effekti verməyəcək. Yəni, indiyə qədər bu 10 il artıq
təhsil qaydasında öz əksini tapdıqdan sonra niyə kifayət qədər resurs ayrılmayıb və yaxud da ki, niyə bununla bağlı kompleks şəkildə işlər aparılmayıb, çox maraqlı məsələdir. Siz qeyd etdiniz İqtisad Universitetində, bəli. Orada sistem elektronlaşdırılıb, amma tam olaraq onlar da distant təhsilə keçməyiblər. Digər universitetlərlə müqayisədə elektron jurnallar, elektron vəsaitlər, elektron qeydiyyat İqtisad Universitetində davam etdirilir və Xəzər Universitetində də müəyyən işlər aparılır bundan bağlı. Lakin bu bir universitetin öz maliyyə hesabına, öz şəxsi büdcəsinə təşkil oluna biləcəyi, özünün iddiası əsasında təşkil oluna biləcəyi bir məsələ deyil. Bundan xüsusi olaraq Təhsil Nazirliyi dəstəkləməlidir bunu. Çünki sabah o tələbə diplom alacaq, o diplom dəstəklənməlidir. Və kifayət qədər resurs ayrılmalıdır, Maliyyə Nazirliyi tərəfindən dəstək olmalıdır. Ondan əlavə, Rabitə Nazirliyi birlikdə fəaliyyət göstərməlidir ki, distant təhsil ölkədə müəyyən bir məqama gəlib çatsın və indiyə qədər bu artıq təşkil olunmalı idi. Amma indi sizin qeyd elədiyiniz mədəniyyət kanalında təşkil olunan təhsil forması əslində distant təhsilə yaxın da düşmür. Niyə? Düzdür, informativ xarakter daşır, mən onu qeyd etmişəm, yəni məlumat verir. Amma tələbə və ötürən və qəbul edən arasında əlaqə yoxdur. Müəllim bilmir ki, onun ötürdüyü informasiya tələbəyə çatdı, yoxsa yox, nə dərəcədə dərk etdi. Mən sizin sözünüzə qüvvət olaraq, yəni sözü kəsmək anlamında demirəm, artıq bununla bağlı çox adamlarda məlumat yoxdur. Yəni, bu məlumatsızlıq bir tərəfdən, amma Mədəniyyət kanalında həyata keçirilən həmin o addımı təqdir edirik. Hı-hı. Amma siz demişkən, bu məsələnin həll yolu deyil. Bəli. Həll yolu ilə bağlı mənim də bir təklifim olacaq, sizə bir mütəxəssis kimi o sualı verəcəm, Hı-hı. amma təbii ki, siz fikrinizi bitirəndən sonra. Mən onu demək istəyirdim ki, əslində Azərbaycan rəqəmsallaşma, elektron hökumətə keçmə prosesində ilk olan ölkələr sırasındadır Azərbaycan. 2004-cü ildən artıq bunun proqramı, layihəsi işlənilib, təklif olunub. Doğrudur. Və 2004-dən də bura qədər bir xeyli müddət keçib. Nədənsə bu proses çox ləng gedib və bunu da prosesin ləng olduğunu görərək Prezident 2018-ci ildə fərman imzalayıb ki, bu proses daha da sürətləndirilsin. Amma gördüyümüz kimi 2020-ci ildir, yenə də distant təhsillə bağlı biz heç bir məlumat verə bilmirik və kifayət qədər də tələbələrlə əlaqəyə girə bilmirik. Distant təhsilin özünün iki formada təşkil etmək mümkündür. Yəni, onun sinxron növü var və qeyri-sinxron növü var. Sinxron növdə birbaşa olaraq elektron məkanda, virtual aləmdə tələbə-müəllim kontaktdadır. Müəllimin dərsi tələbə tərəfindən istər video şəklində, istər audio şəklində dinlənilir, izlənilir və daha sonra birlikdə müzakirələr aparılır, sual-cavab olunur və müəyyən tapşırıqlar verilir, qiymətləndirilir. Amma qeyri-sinxron formada eyni ilə əvvəlcədən yükləmiş videolar necə ki Mədəniyyət kanalında təşkil olunur. Bu formada ola bilərdi və daha sonra tələbə o məsələn yüklənmiş videoya daha sonra baxa bilərdi, izləyə bilərdi və öz fikrini, öz sualını həmin müəllimlərə ünvanlamış olsaydı elektron poçta ilə. Müəllimlər də daha sonra onlara cavab vermiş olsaydı və yazılı formada müzakirələr aparılsaydı. Mənim də təkliflərimdən biri bu idi. İndi mən sizdən onu soruşacaqdım. Əgər fikrinizi bitirdinizsə, bizim əməkdaşlarımız Bakı küçələrində distant təhsillə bağlı bir sorğu keçiriblər. O sorğunu izləyək, bir neçə dəqiqəlik, sonra elə həmin o söhbətimizi həmin yerindən davam etdirərik. Hal-hazırda məktəblər bağlıdır və televiziyalar vasitəsilə distant təhsilə keçirilir. Sizcə bu təhsil effektlidirmi? Uşaqlarımız televiziya vasitəsilə hansı bilikləri yiyələnə bilərlər? Əlbəttə, əgər diqqətlə baxsalar, valideynlərin nəzarət altında məncə müsbət bir fikirdir, yaxşı fikirdir. Yəni, siz özünüz baxırsınızmı valideyn olaraq? Biz məktəbə gedərdim mənim oğlum, inşallah birinci gündən baxacaq, məlumat veriblər. Düzü deyim ki, mən o verilişlərə baxmamışam. Amma eşitdiyimə görə hələ bir veriliş gedir və çox da insanlar razı qalırlar. Yəni, eşitdiyimə görə. Yəni, özüm şəxsən deyim ki, görmüşəm, o verilişi görməmişəm. Amma inandığım bir insan o gün dedi, çox gözəl televiziya ilə deməli, dərslər keçir uşaqlara, çox maraqlı, çox yadda qalan. Niyə elənmiş? Ola bilər. Baxır mı uşaqlar evdə? Baxır, bəli. Razısınızmı? Razıyam. Neynəmək olar ki? Valla, biz hələ baxmamışıq. Televiziyaya indi, indən belə baxarıq.
Xəbərimiz yox idi. İndi televizor, indi baxarlar. Eşitmişdinizmi? Bəli, bəli. Nə bilim, öyrənə bilərlər ya yox. Belə də baxarıq görək nədir uşaqlara. Ondan sonra özləri kitabdan məşğul olsalar, yaxşı olar. Məncə yox. Çətindir, mümkün deyil. Dərsdə güclə oturduruq bu uşaqları. Onlar televiziya qabağında otura bilərlərmi? Çətin məsələdir. Bənədir, məktəbdən yaxşıdır. Məktəbdə riyaziyyat müəllimi keçmir, deyir, yanına şeyə gəl, hazırlığa. Azərbaycan dili keçmir, əsas buraxılış imtihanları. Belə lapa yaxşı, uşaqlar xəstələnməz, həm geri vaxtlarını keçirməz, həm yalandan nə gedirdilər ki, mən nə qədər şikayət edəmişəm təhsil nazirliyinə ki, müəllimə sinif rəhbəri riyaziyyat dərsi keçmir. Azərbaycan dili keçmir, ingilis dili keçmir. Gəl yanıma hazırlan. Mən kasıb adamam, hardan alım? 3 dənə uşağa, ərim, bir dənə ərimin çörəyinə baxıram, hardan alım? Amma uşaqlarım oxuyandır da, böyük qızım da, valla, kollecdə oxuyur. Oğların əlindən mən buraxılış imtihanı çox bal topladı. Proqramımız davam edir, əziz izləyicilər. 24 dəqiqəlik verilişimizin bugünkü qonağı, filologiya üzrə fəlsəfə doktoru, Azərbaycan Dillər Universitetinin dosenti Vüsalə xanım Ağabəylidir. Vüsalə xanım, yerində işarə etdiniz. Mən istərdim ki, hörmətli professorumuz Salih Məmmədovun dünən açıqladığı bir maraqlı təkliflər planını sizlə müzakirə edeyim. Amma onu da üzərindən keçə bilmərəm. Hər il, deməli, bütün məktəblərdə, biz bilirik ki, yuxarı siniflərdə hər uşaqda müəyyən smartfon telefonları var. Doğrudur mu? Aşağı siniflərdə isə artıq valideynlərində həmin telefonlar var. Mütəmadi olaraq seçkidə biz o telefonlardan istifadənin yazılarını gördük. Ötən seçkilərdə, yəni ürək ağrısı ilə deyirəm ki, valideynləri saxta seçkiyə dəvət edirdilər. Ya yuxarı sinif uşaqların aralarında fərqli-fərqli mövzularda söhbətlər gedir. Mənim demək istədiyim bundan ibarətdir ki, konkret olaraq, həmin o sosial, məsələn, WhatsApp şəbəkəsində həmin sinifin bir müəllimi müxtəlif uşaqlarla qrup yaradıydı. Məsələn, tarix qrupu, ədəbiyyat qrupu. Məncə, bu daha effektiv olardı. Çünki sorumluluq və sorğulama məsələsi var. Məsələn, televiziyada elan edəcək hər hansı bir fənni. Kimsə oturub ona baxa bilər, kimsə baxmaya bilər. İndi yuxarı siniflərdə məsuliyyət şagirdin özlərinə düşsə də, aşağı siniflərdən də ortada valideynin özünün bir tələbkarlığı olacaq. Mən düşünürəm, siz necə düşünürsünüz? Sosial şəbəkə vasitəsilə daha uyğun olmazdı mı? Bəli, mümkün idi. Bəli, təbii ki, çünki həyatımızın bir hissəsidir smartfonlar. Daim əlimizdən düşmür. Mən onu bir dəfə də qeyd etdim ki, yəni əslində istifadə olunan telefonlardan heç olmasa yararlı formada faydalanardıq. Mahiyyət üzrə. Bəli, elə tələbə var ki, nə olsun istifadə edir smartfondan, amma şəxsi kabinet aça bilmir, portala daxil ola bilmir, linkdən başa çıxmır, yükləmələri edə bilmir. Yəni bu formada istiqamətləndirmiş olardıq. Və daha yaxşı olardı ki, Təhsil Nazirliyi heç olmasa müəyyən beynəlxalq təşkilatlarla, müəyyən qurumlarla əlaqəyə girərdi, müqavilələr imzalayardı. Qısa müddətli, 24 gün, bir ay təhsildən uzaq qalmışıq. O müddətə həmin o layihələri, həmin o portalları Azərbaycana gətirərdilər. Məsələn, mən onu keçən dəfə də qeyd etdim. Biz Finlandiyada Moodle portalı ilə tanış olmuşduq. Çox gözəl prosesdir. Web Tutor portalı var, məsələn, onunla. Bunlar Memberlux var, Adobe Connect var. Bəli, çox. Bununla çoxlarını istifadə eləmək olar. Yəni birini heç olmasa gətirmək olardı Azərbaycana bir aylıq müqavilə ilə. Heç olmadısa elə siz dediyiniz kimi WhatsApp qruplarından, Skype-dan istifadə eləmək olardı. Yəni, bunlardan istifadə eləmək olardı ki, artıq yəni, sərbəst müəllimlərin əksəriyyəti zaten istifadə edirlər bunu. Bəli, Skype, yəni, WhatsApp, biz, WeChat var, Viber var, Line var. Bəli, bunlardan istifadə edirlər. Məsələn, biz özümüz, indi bəzi qabaqçıl müəllimlər Skype vasitəsilə hər hansı bir dərsi təşkil edir, amma bunun nə dərəcədə təşkil olunmağına yəqin ki, nəzarət lazımdır. Yəni, müəllimin də vicdanına buraxmaq mümkündürmü, insafına buraxmaq mümkündürmü, etibar varmı bizdə? Məsələn, müəllim 10 dərsi yerinə yetirəcəksə, tutaq ki, deyirəm, deyəcək ki, 10 dərsi yerinə yetirdim, 2 dərsi keçəcək, örtəcək, amma bunu da yenə nəzarət altına almaq olardı. Fakültədə kifayət qədər tutorlar fəaliyyət göstərir. Həmin o tutorları da o dərslərə cəlb etmək olardı. Nəinki 15 gün əlavə uzadıldı.
tədris prosesi. Elə siz dediyiniz kimi WhatsApp-dan, bəli, əlinizdə olan vasitələrdən istifadə olunur. Yəni, mənim ən primitiv yolu məncə bu ola bilərdi. Yenə deyirəm, ondan heç olmasa bircə dəfə, o, mən indi hər kəsin haqqına girə bilmərəm, amma əksəriyyətdə bunu müşahidə eləmişik ki, WhatsApp qruplarında, 9 fevral seçkilərində dəhşətə gəldik, biz onları izlədik. Heç olmasa bu dönəmdə onlardan daha müsbət, daha effektiv işlər üçün istifadə oluna bilərdi. Salih müəllim maraqlı təkliflər edib. Bizim birinci təklif haqqında müəyyən mənada söhbətimiz əsnasında danışdıq. İkincisi isə təhsil haqqında qanun və ya qanun qüvvəli qərarın hazırlanması, zərri büdcənin hazırlanması. Bəli, onu da siz qeyd etdiniz ki, bəli, ekspertlər təklif edirlər. Və yəni əslində ən əsaslı gəlir ayrılası sahə də elə məhz təhsildir. Bəli, şübhəsiz. Çünki təhsildir ölkənin gələcəyi. Bununla niyə bağlı tenderin elan olunmasına necə baxırsınız? Çox müsbət baxıram. Təbii ki, elan olunmalıdır və yenə də bir baş olaraq Təhsil Nazirliyi dəstək verməlidir. Deməli, bir önəmli məsələlərdən biri də bir sualə xanım. Biz indi distant təhsil haqqında məlumat verdiyiz. Məsələn, Mədəniyyət kanalında elan edilən bir də deyirik, biz təqdir edirik ki, olmasa bu var. Amma bu kifayət olmayacaq. Amma bir də əhalinin bu məsələlərə hazırlığıdır. Bizim əhalidə buna hazırlıq məsələlərini siz necə dəyərləndirirsiniz biz mütəxəssis kimi? Bəli, problemin o tərəfi də var. Çünki deyək ki, birdən-birə biz keçdik distant təhsilə, müəllim professor heyəti hazırdırmı bu cür auditoriyanın, virtual auditoriyanın idarə olunmasına? Yəni, problemin bir tərəfi də odur. O məsələlər də yenə bu fövqəladə hallar yaranana qədər artıq təşkil olunmalı idi. Yəni, kifayət qədər texniki vəsaitlərdən istifadə etmək imkanları, həm də bu təcrübədən də irəli gəlir. Bir müddət təcrübədən keçirtsəydilər, daha çox onlar üçün aktivləşə bilərdi. Və yəqin ki, qabaqçıl müəllimləri heç olmasa ilk öncə cəlb edərdilər bu prosesə, yenə də tədris prosesindən kənarda qalınmazdı. Müsaadə xanım, bu, hər halda bu distant təhsil məsələsi bayaq qeyd etdik ki, 2018-ci ildə ölkə başçısının bununla bağlı fərmanı da olub ki, bitirilməsi, yəni 2014 il müddətində bitirilməsi. Amma çox maraqlıdır ki, koronavirus təhlükəsi ortaya çıxması idi. Bu, biraz da gündəmə gəlməyəcək. Yəqin, mənlə razılaşarsın. Gündəmdə olub, sadəcə olaraq diqqət cəlb eləməyib. Aha, hər halda... Niyə görəsə, bilirsiniz niyə görə? Çünki distant təhsil artıq elə bir şeydir ki, elektron sistemdədir və istənilən formada nəzarət daha yaxşı olacaqdı. Yəqin ki, korrupsiya faktının da bağlanmasına səbəb ola bilərdi. Daha çox şəffaflığı təmin edir distant təhsil. Görünür buna görə qaçılıb bu məsələdə. Hər halda biz indi koronavirusa görə bu mövzuya müraciət elədik. Bəlkə də müraciət eləyəcəkdik, amma bu günlərdə müraciət etməyəcəkdik. Bilirik ki, artıq bəzi ölkələr pandemiya mərhələsində daxil olub. Qonşu İranda vəziyyət kritikləşməyə doğru gedir. Çin müəyyən mənada artıq məsələnin biraz optimist mərhələsinə qədəm qoyub. Amma İtaliya, Avropanın göbəyində, İtaliya kimi ölkədə insanların sayına düşən ölüm halları artmaqdadır. Və çox maraqlıdır ki, dünən Amerika Birləşmiş Ştatlarının prezidenti səviyyəsində Avropaya uçuşların qadağan edilməsi, Avropaya gediş-gəliş müəyyən istisnalar olmaqla bu məsələnin bir az da o sos siqnalının çalınmasına işarədir. Və Amerikanın Federal Ehtiyatlar, Federal Rezerv Fondu bu məsələnin qarşısını almaqda ötürü, bu problemin, bu bəlanın qarşısını almaqda ötürü 1,5 trilyon vəsaitin, bir də rəqəmə diqqətlə baxım, 1,5 trilyon, yəni o qədər böyük məbləğdir bu. Yəni, məbləğin böyüklüyü belə problemin böyüklüyünə işarə edir. Biz də distant təhsilin bu günləri konturlarının daha dəqiq, daha düzgün olmasını ona görə üzərində dayanırıq ki, bu problem uzana da bilər, elə deyilmi? Bəli, təbii ki. Və bu problem uzanarsa, biz daha ciddi alternativlər ortaya qoya bilərik. Sizcə, problemin uzanacağı təqdirdə, bu təhsillə biz övladlarımızın, gələcəyimiz olan övladlarımızın təhsil problemlərinin həllində böyük axsamalar olacaq. Amma nə eləyə bilərik ki, bu axsamalar olmasın? Konkret təkliflərə keçək, zaten verilişimizin sonunda da bir 3-4 dəqiqəmiz qaldı. Yəni, bayaq da qeyd etdiyim kimi, müddəti uzatmaqdansa, araya
olmayayım, boşluğu əlavə etməkdənsə, sizin də qeyd etdiyiniz kimi, ən azından əlimizdə olan vasitələrdən, elektron şəbəkələrdən istifadə etmək və digər xarici beynəlxalq şirkətlərlə müqavilələr imzalamaq, heç olmasa müəyyən sadə portalları ölkəyə gətirmək, müqavilələr əsasında 1 aylıq, 2 aylıq gətirmək. Uzana-uzana, yəni bu proses hara gedib çıxacaq, 15 gün belə uzandı təhsil müddəti, daha sonra tələbələrin imtihan verməsi var, imtihanların yekunlaşması var, onların təqaüd əmrlərinin işlənməsi var və dediyim kimi də bir universitet büdcəsi hesabında, məsələn Azərbaycan Dillər Universiteti öz büdcəsi hesabında hal-hazırda elektron kitabxana yaratmaqla məşğuldur, bunu edir. Lakin dəstəkli olmalıdır ki, ölkənin sistemində olmalıdır ki, bir kitabxanadan digər kitabxanaya keçid də ola bilsin və bütün tələbələr üçün faydalı ola bilsin bu məsələ. Müsahilə xanım, təhsil müddətinin İyunun 15-inə qədər uzadılması nəzərdə tutulub. Sizcə düşünürsünüzmü, biraz da uzanma ehtimalı var? Çünki ola bilər. Kim garantiya verir ki, məsələn, mart ayının 29-u bitəcək bu koronavirus təhlükəsi? Bir də bir məsələ var. İndi buraxılış imtihanları olacaq və qəbul imtihanları olacaq təbii ki. Əslində, biraz da biz optimist danışmalıyıq. Amma optimist danışmaqdan ötürü də bizim müəyyən mənada maddi texniki bazamız, hazırlıqlarımız olmalıdır. Bir də buraxılış qəbul imtihanlarında indi hazırda uşaqlar distant təhsil, mən elə gəlir ki, siz də mənlə razılaşarsınız, o kanalla təhsilin alması, yəni kontakt yoxdur, müəllim-tələbə münasibəti yoxdursa, bu mümkün deyil. Amma mart ayında keçirilən dərslərin bir də həmin proqramlara salınması mümkündürmü? Yəni o proqramlarda olacaq mı sizcə? Öncədən tutulmuş proqramlardır. Yəni, mən düşünmürəm ki, onu proqramdan çıxaracaqlar. Yəqin ki, repetitorların vasitəsilə və yaxud da ki, intensivləşmiş dərs prosesi vasitəsilə həmin proqramı təmin etməyə çalışacaqlar. Və bu da yenə də axsamalara gətirib çıxaracaq. Yəni, söhbət bundan gedir ki, mart ayında konkret ayın ikisindən şagirdlər məktəblərə getmədi. Və bu artıq təhsil, siz repetitorların da yanına getsələr, bir məktəbin özünün proqramı var. Burada bir axsamalar olacaq ciddi. Verilişimizin sonuna gəlib çatdıq. Bir də təkrar eləmək istəyirəm ki, bu problemin nə vaxt sonuzlanacağını biz bilmirik. Baxmayaraq ki, məsələn, SARS virusunun banisi Nanşin son günlər daha müsbət, pozitiv mesajlar vermişdi. Dünyada bununla bağlı Ümumdünya Səhiyyə Təşkilatı bununla bağlı çox ciddi işlər görür. Amma bizim Azərbaycanda təhsillər olsun ki, səhiyyənin durumu, bəlkə də çox gözəl həkimlərimiz var. Onların, amma səhiyyənin, səhiyyə sisteminin durumu bizə biraz nigaran olmağa, əhalinin də təşviş keçirməkdə haqlı olduğunu ortaya qoymaqdadır. Və təbii ki, bu durumda hazırlıqlı olmalıyıq. Bu durumda ən böyük zərbəni də göründüyü kimi şagirdlər, tələbələr çəkməkdədir. Verilişi də ona görə hazırladık ki, bu problemdən çıxış deməli, ən az deməli, xəsarətlə bizim övladlarımız zərərsiz çıxsınlar. Ona görə də hörmətli Müsahilə xanım bugünkü verilişimizə dəvət etdik. Müsahilə xanım, əgər sözünüz yoxdursa, bugünkü verilişimizdə iştirak etdiyinizə görə sizə təşəkkür edirəm. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Təbii ki, önəmli olan ilk növbədə sağlıqdır, daha Əlbəttə, sonra təhsil, doğru. Amma təhsilimizin də yerində olmasını ürəkdən arzu edirik. Sağ olun dəvətiniz üçün. Çox təşəkkür edirik. Əziz izləyicilər, bir daha nəzərdən çatdırırıq ki, bugün biz bəşəriyyəti, necə deyərlər, öz ağuşuna alan həmin təhlükə haqqında, yəni koronavirus təhlükəsi haqqında danışdıq. Koronavirus təhlükəsi haqqında həkim rəyini də eşitmişdik bu günlərdə, amma bugün təhsilimizə vura biləcəyi potensial təhlükələrdən danışdıq və qonağımız Azərbaycan Dillər Universitetinin dosenti, filologiya üzrə fəlsəfə doktoru Müsahilə xanım Ağabəyli idi. Sağ olun, sağ ola qalın.